Azərbaycan təsvir incəsənətinin 60 ilə yaxın yaşı olan rəsm əsərləri bərpa olunur. Artıq 72 sayda sənət nümunəsinə yeni nəfəs verilib. Onlar bərpa olunaraq əvvəlki görkəminə qaytarılıb. Müasir İncəsənət Muzeyində baş tutan sərgi də ikinci nəfəs adı ilə ziyarətçilərin üzünə açıq elan olundu. Mədəniyyət Nazirliyi və Cultural Network House İctimai Birliyi 7 ay ərzində 41 görkəmli Azərbaycan rəssamının əsərini bərpa edib. Nazir Anar Kərimov mədəni irsimizin gələcək nəsillərə ötürülməsi baxımından layihəni yüksək qiymətləndirib. Sərginin açılışında dövlət strukturlarının, diplomatik korpusun nümayəndələri, Azərbaycanın mədəniyyət xadimləri iştirak ediblər. Xalq rəssamı Sakit Məmmədov bu sərginin onun uşaqlıq illərini apardığını dedi. Biz Əzim Əzimzadə adına rəssamlı məktəbində oxuyan vaxtı bu əsərləri biz o vaxtı görərdik sərgilərdə. İndi birdən-birə məni götürdü, bir 50-60 il, 50 il geriyə atdı və orada mən o dövrü yaşadım. Görürəm Səttar Bəyəlizadəni. Burada Tahir Salahovdan tutmuş, Böyəğa Mirzəzadədən tutmuş, hamısı bir-birindən gözəl, bir-birindən bilmirsən hansını, çünki biz hamısı böyük bir məktəb idi. Bu məktəb bunlar yaratdılar Azərbaycanda, bu realizm məktəbini bunlar yaratdılar, bizə miras qoyub getdilər. Bunlar Azərbaycanın yaşayan mirasıdır. Peşəkar bərpaçıların üzərində çalışdıqları Dövlət Rəsm Qaleriyasının fonduna aid əsərlər əsasən 1960-1990-cı illəri əhatə edir. Layihə təşkilatçıları prosesin davamlı olacağını, mütəmadi olaraq sıradan çıxmaqda olan əsərlərə yeni nəfəs veriləcəyini bildirdilər. Bu çox gözəl bir işdir ki, onlar o qaleriyanın ambarlarından çıxıb, onları lazımı qədər restorasyon eləyiblər. Amma o bərpa hələ davam olacaq. Onlar çərçivəyə salınıb. Çox, mən deyərdim, estetik viddə göstərilir. İnsanlar oyla yaxından tanış ola biləcək. Qeyd edək ki, sərgi noyabrın 16-sına qədər davam edəcək.